Ölkə ərazisində isti hava şəraiti müşahidə olunur. Temperaturun ölkənin bəzi regionlarında 42 dərəcəyə də yüksəlməsi proqnozlaşdırılır. Müşahidə olunan yağmursuz isti hava şəraiti avqustun 20-sinə dək davam edəcək. Bu barədə Hidrometeoroloji Proqnozlar Bürosunun direktoru Gülşad Məmmədova məlumat verib. Qeyd etdiyimiz kimi havanın maksimal temperaturu Bakıda və Abşeron yarımadasında günorta saatlarında 35-39, bəzi yerlərdə 40 dərəcəlik yüksələcək. Nisbi rütubət isə gecə saatlarında 60-65, günorta saatlarında 30-35% olacaq. Hidrometeoroloqun sözlərinə görə nisbi rütubətin çox olması cənub-şərq küləyinin əsməsi ilə bağlıdır. Belə hava şəraiti isə bəzi insanlar üçün həyati təhlükə yaradır. Səhiyyə Nazirliyinin mütəxəssis eksperti, terapevt Zakir Quliyev bildirdi ki, ürək-damar sistemi xəstəliklərindən əziyyət çəkən insanlar, şəkər xəstələri, yüksək təzyiqli, hormonal disbalans olan insanlara xüsusilə pis təsir göstərəcək. Bəzi insanlara simptomlar sadəcə olaraq baş ağrısı, ürək bulanma, qusma, halsızlıqla özünü göstərə biləcəyi üçün, bəzi insanlarda isə xüsusən də ciddi şəkildə ürək damar sistemindən əziyyət çəkən insanlarda bəzi durumlar var ki, havanın istiləşməsi miokard infarktına riskini artıra bilər, beyindəki insult riskini artıra bilər və yaxud da xəstələr hətta bəzən durumlarda da tənəffüs sisteminin tamamilə dayanmasına qədər yetirib çıxarda bilər. Həkim bildirdi ki, belə təhlükə ilə qarşılaşmamaq üçün havanın isti olduğu saatlarda günəş altında qalmamaq lazımdır. Daha çox maye qəbulu, açıq rəngdə geyim seçmək, eləcə də başı qoruyan şlyapalardan istifadə etmək tövsiyə olunur. Aytən Feyruz, Kamran Mirzəyev, Xəzər Xəbər.